Salam hörmətli və dəyərli YouTube izləyicilərimiz, xoş gördük hər birinizi. Əvvəla sizdən xahişim kanalımıza abunə olub videomuzu bəyənməyi mütləq şəkildə unutmayın. Ünvanımızı xatırlatmaq istəyirik. Artıq 25 nömrəli mağazada fəaliyyətimiz dayanıb. Ünvanımız Bakı şəhəri Basmay bazarı mağaza nömrə 30. Mağazan plakatın öndən sizə göstərmək istəyirəm. Mağazan ön plakatını sizə göstərəcəm. Bu plakatı görmədən əmin olmayın ki, bizim dükandasınız. Bugün sizə tanıdacağım mallar, stəkan nəlbəki naburları, bir çox malları yəni tanıdacağım. Qısa video olmayacaqdır, siz bəyənin, paylaşın. Və belə stəkan nəlbəki naburlarımız var, 6 stəkan, 6 ədəd nəlbəki, 12 manatdır. Belə modellərimiz var. Bax, bu stəkan rəng olaraq fərqli rüsumqadır, fərqli rəngidir. 6 stəkan, 6 nəlbəki, 12 manatdır. Burada da belə bir modellərimiz var. Dəyərli izləyicilər, keçid eləyək bu stəkanlara bax. Gördüyünüz stəkanlar bizdə 6-cən 5 manatlı parlaqlığı göz qabağındadır. Xrustaldan fərqlənmir. Baxın bu gördüyünüz model. Pol xrustaldır. 6 ədəd cəmi 5 manatdır. Baxın bu gördüyünüz model. Pol xrustaldır. 6 ədəd cəmi 5 manatdır. Burada bir rüsumkada, bir rəngdə var. Bax, bunu göstərdim. Bu heç bir rüsumkada, bir rəngdə var. Bu gördüyünüz rəngdə. Bu bildiyiniz üzrə çoxdan da yox idi. Yenidən gəldi. 6-cı cəmi 5 manatdır. Və belə bir rəngimiz də gəldi. Belə bir rüsumkada belə deyim. 6-cı cəmi 5 manatdır. Eyni qayda bunların İran versiyası da var. İranınki bax budur. İndi İranınki ilə mən orijinalı yan-yana qoyuram. Fərqi özümüz deyin də yani ki. Mənim burada bir söz deməyə şey ehtiyac yox. Fərq göz qabağında. Bunun 6-50, bunun 6-5 manat. Bu bəzi müştərilər gəlir deyir, ucuzdur ona görə vurmuşam. Vallahi biz satmırıq elə bilə göstəriş üçün. Yəni bir çıxarıbqa vurmuşuq. Sonra keçid eləyək nəlbəkilərə. Dəyərli istifadəçilərin, yağmur firmasının belə bir gözəl nəlbəkiləri gəlibdir. 6 ədəd nəlbəki cəmi bunlar 15 manatdır. 2 rüsumkada cəmi bahalılar 15 manata. Bir də bu gördüyümüz nəlbəki, çay nəlbəkisi. Bunda 6-15 manat. Bunlar təmiz farfordur, tərkidir. İndi keçid eləyək nisbətən ucuzdur nəlbəkilərə. Baxın, burada gördüyümüz kimi belə bir nəlbəkilər var. 6 ədəd cəmi 9 manatdır. Baxın, burada belə bir nəlbəkilər var. 6 cəmi 9 manatdır. Sonra bunlar yeni modellərdir. 6 ədədi cəmi 9 manatdır. Eyni qayda dəyərli izləyicilərindir. Hamısının yoxdur, düzdür. Çoxsunun burada gördüyünüz kimi həm armıda nəlbəkisi var. İndi başqa rozetka qoyuram. Bu şəkildə də rozetkaları var. Say, armıda və rozetkası mövcuddur. Bir çox modellərdə var yəni. Əvvələ bunları deyim. Sonra yeni gələn nəlbəkilərimizdən dəyərli izləyicilərimiz. Bax, belə bir çay nəlbəkilərimiz var. Bax, belə bir modellər var. 6 cəmi 6 manatdır bu gördüyünüz modellərin. Normalda ucuzdan bahaya gedirlər. Mən bahadan ucuza gəlirəm. Bura kimi videomuzu izləyənlər zəhmət olmasa bəyənsin ki, videomuz daha önə çıxsın. Belə deyək. Baxın, belə bir yeni nəlbəkimiz gəlibdir. 6 cəmi 6 manatdır. İndi keçid eləyək 5 manatlıq nəlbəkilərə. Baxın, belə bir nəlbəkilər gəlibdir, dəyərli izləyicilərimiz. 6 ədədi cəmi 5 manatdır babulları. Belə bir nəlbəkimiz var, çay nəlbəkisi. 6 cəmi 5 manat, dərinliyi istər üçün təqdim edirəm. Belə bir modellərdir. Baxın, burada belə bir rəngdə mövcud. 6-cı 5 manatdır. Baxın, bundan sonra nə göstərirəm, hamısı 5 manat. Bu gördüyümüz model yeni gəlibdir. Yəni, videoda necə görünür? Realda da elədir. Sonra, burada, baxın, bu qızılı versiyalarda var. 5 manatlı nəlbəkilərdən. Bu da 5 manatlı 6 ədədir. Sonra armudulara keçid eləyək. Armudulardan, baxın, bu gördüyümüz rəng mövcuddur. Bunlar da 5 manatlı 6-sı. Bir də 4 manatlıq armıdı mövcuddur. Bunun 6 ədədi cəmi 4 manatdır. Eyni qayda saya armıdı üstəkən armıdılarımız da mövcuddur. Dükanımızda saya. Yəni sadə model. Baxın belə
Bunun da 6 ədəd cəmi 6 manatdır. Və burada belə bir armudlar da var. Bunun da 6 ədədi cəmi 2 manat 50 qəpiydi. Bunları bir çox vaxt obyekt işlədənlər alır. Yəni çox alınarsa biraz da indirim olmazdı yəni. Firmadan da ucuz biz sizə verə bilərik. Yəni çox deyəndə 1 karopka 2 karopka yəni 10 karopka plus. Çox aşağı qiymətlə verə bilərik bunlardan. Keçid eləyək baxın bunları. Rozetkaları da sizlər üçün təqdim edeyim. Baxın belə bir rozetkalarımız var. 6 ədədi 6 ədədi 3 manat 50 qəpik. Belə dayaz forması var bunun. 6 ədədi 3 manat 50 qəpik. Belə limon versiya var. 6-sı 3 manat 50 qəpik. Belə duz qabı ver, duz qabı var. Bunlar pol krustal gedir. Parlaqlığında görürsün. 6-sı 4 manatdır bunun. Eyni qayda belə versiya da var. 6-sı 5 manatdır baxın. Bir də belə bir modellər var. 6-sı 3 manat 50 qəpikdir. Armudu stakan nəlbəkləri. Baxın belə bir modellər var. 6 ədədi 3 manatdır. Bunun çay nəlbəkisi də 3 manatdır. 6-sı eyni qayda çayda mövcuddur. Keçid eləyək bu armudu stakanları. Belə bir armudu stakanlar var. 35 manatdır hər biri. Bu Versace ucuzdur nisbətən. Bu 28 manat. Belə bir modelimiz var. 55. 35 manatdır. Bu sadə versiyadır nisbətən. Belədir. Yeni gələn model var. 6 ədədir. 35 manatdır. Bir də belə bir model var. 6 ədədir. 35 manat. Eyni qayda. Çaşqa dəstərimiz var, baxın. 6 çaşqa, 6 nəlbəki, 25 manat budur. Bir də bu digər modellər isə qiyməti cəmi 18 manat. Keçid edək duz qablara, baxın, belə tək-tək duz istiyot qablarımız gəlibdir. Keramika tərkibi 1 manat 50 qəpiydi qiyməti. Bax, belə bir zubatiska qablar var, 1 manat 50 qəpiydi. Bax, belə akril materiallı duz istiyot qablar gəlib, bunlar sınmayan model. Yəni, betona vur, udarla qırılmır. 9 manat. Beləsi var 6 manata, baxın beləsi var 9 manata, bunlar da akrildir, bunlar amma şişə materialıdır. 4 manata, belə bir model də var 12 manat, 2 düz qabı, taxta pastavka ilə 1 salfitka qabı. Belə bir modelimiz var 8 manata, belə bir model də var 5 manat. Yeni gələn modellərdən baxın dəyərli izləyicilərimiz, belə bir modelimiz var. 12 manatlı qiyməti, bizdə bunların qiyməti indirimdədir. 3 rəngdə gördüyünüz kimi mövcuddur. Eyni qayda bunların belə versiyalarda mövcuddur. Bunlar 35 manat. Qara, ağ, çəhrayı rənglərdə mövcuddur. Belə bir modelimiz var. Belə bir modellərimiz var. 18 manatdır. Ünvanı axırda sən tutaram, sən özünü izah edərsən. Belə baxın şam qabları var dəyərli izləyicilərimiz. 2 manat 50 qəpidir. Yox, 3 manat dəstəvrullah. Belə limon qabları var dəyərli izləyicilərimiz. 8 manatdır qiyməti. Bax, belə salfika qabları var, qızılı, gümüşü 10 manatdır. Bax, belələri var, qızılı, gümüşü 10 manatdır hər biri. Bax, su krafinimiz yeni gəldi dəyərli izləyicilərimiz. 25 manatdır. Burada 4 plus 1-imiz var. 4 plus 1, 45 manatdır. Zəhmət olmasa videomuzu bəyənib, bura kimi izləyənlər, abunə olmağı mütləq şəkildə unutmayın. Yəni, şu 10 dəqiqə tam olubdur. Hələ bir bitirin ancaq çəkə bilmişəm. O birisi tükanımızda, maşallah olsun. 10 dəqiqə bütün tükanı saçdırırdım burada. Maşallah olsun, mal da yəni ki, həmişə nisbətən, biraz nisbətən çox. Bax, belə bir limon qabımız var, 7 manatlı qiyməti. Bax, belə bir şirniyyat qablar var, 10 manatlı qiyməti. Bax, belə bir konfet qabı var, 10 manatlı qiyməti. Belə bir konfet qabı var, 10 manatlı. Bax, belə bir modellərimiz gəldi yeni. Cütü 12 manatlı, yəni 1-6 manata düşür. Baxın, belə bir limon qabımız var, 9 manatlı qiyməti.
Belə limon qablarımız var. 2 manat 50 qəpikdir. Belə qızılı versiya da var. 3 manat 50 qəpikdir. Konfet qabları var. Belə salfetka qabımız var. Bunun eyni qayda ayaqsız da var. Ayaqlı versiyası da var. Bu ayaqlı versiya 9 manatdır. Ayaqsız versiyada 3 manat 50 qəpikdir. Belə bir model var. Bax bu konfet qabı. Pol xrustal. 12 manatdır qiyməti. Belə konfet qabı var. Belə konfet qabımız var. Qiyməti cəmi 14 manatdır. Nisbətən böyüyü isə 15 manatdır. Baxın belə bir. Bunları nəzərinizə çatdırım ki, təmiz türk malıdır. Belə bir konfet qabı var 20 manatdır. Bu model 12 manatdır qiyməti. Bu model 15 manata. Bunlar nisbətən hündürlərdir. Baxın görürsünüz. Bu model 18. Bu böyük modeldə bu hündür ayaqla 22 manat. Belə bir modelimiz var dəyərli izləyicilərimiz. 85 manatlı qiyməti endirimdədir. Burada 4 plus 2 var. Qiyməti cəmi 100 manat. Keçid edəyəm tez burada çörək qabları da göstərim. Yekunlaşdırım canlımızı. Və burada gördüyüm çörək qablar. Bir çörək qabı, 3 dənə ədviyyat qabı ilə bir yerdə hər biri 40 manatdır. Eyni qayda bunlara uyğun cəhizlik istəyənlər üçün zibil vedrələri də mövcuddur. Zibil vedrələri 35 manatdır qiyməti cəmi. Yəni qızılı, gümüşü fərq eləmir. Hər biri 35 manatdır. Padnos dəstərləri, dəyərli izləyicilərimiz, baxın gördüyünüz model üçlü dəstdir. Baxın belə bir modeldir. İçin işləməsini də gördük. Cəhizlik üçün çox əlamalıdır. Qiyməti cəmi 35 manatdır. Baxın bu gördüyünüz modellər 35 manatdır. Bunlar 35 bu ikisi. Bu modellər 45 manatdır. Bu gördüyünüz model də 45-dir. Baxın buradakı modellərin hər biri 45-dir. Bu model isə 110 manatdır. Bir də belə bir modelimiz gəlib yeni. Bunların göz qabağında da artıq bir şey deməyə ehtiyacı yoxdur. Bunun qiyməti 85 manatdır. Saxlama qablarımız 3-lü 12, 4-lü 15 manatdır. Burada belə bir modelimiz var, dəyərli izləyicilərimiz. Eyni qayda, bax, bundan 2 litre rejim var, baxın. Gördünüz, yerimizə də qənaət. Qiyməti cəmi 14 manatdır. Elektrik malları da var dəyərli izləyicilər. Ətçəkan falan hər bir şey var. Yəni anabala telefon indi elektriklər də yüngül var. Reklam eləyim. Reklam olur çox mal var. Bu model. Endirimdə cəmi 10 manat. Atural, bunu kim sındırıb? Nəyi? Burada belə bir model var. 12 manatdır bu model, 10 manatdır, 16 manatdır, bax bu model 28 manat, 25 manat, 25 manat, 18 manat. Belə bir modelimiz var. Bu çamadan dəstdir, toplam 86 preliminddir, təmiz nezli təsiri. Qiyməti 180 manat. Bunu dəyərli izləyicilər, baxın gördüyünüz kimi, görürsünüz onu. Bax, orada da bak, kamera bana yaxınlaşır, müstəyisi yaxınlaşır, gözlər. Baxın burada da. Bax, burada da bak. Yani bunu bayaq, bir xanım iki dənə uşaq girmişdi yanından, onlar sındırıb, atıb bura çıxıb gedirdi. Gələn səbəb, yani 2-3 gün ərzində tükana yaxınlaşma kan dolanlar, o kameralardan götürü videosunu paylaşırsan, yani insafsız olmaz da sındırıb qaçır. Onlardan başqa da buraya heç kim baxmayıb yani. Və burada bilinçik havalarımız var, bilinçik bişirənlər. Bu model 24 manatdır, bu gördüyünüz model, belə görsəndə 24 manatdır. Bax burada var 25 manata, bax mikserlər var, baxın 18 manata. Baxın belə dəmir var, Sokani firması, 30 manata. Bax burada tosterlər var, 24 manatdır.
Burada belə blenderlər var, çubuq blenderlər. 30 manata, 16 manata. Bəzi model. O da 25 manatdır arxadak. Belə Blackberry-ində mikseri var, 30 manatdır. Burada belə bir mikseri var. Bunlar hamısı təmir korpuslulardır, yəni yaxşı maldır, 25 manat. Bir də tefallar mövcuddur. Üçlü blender də var, bunun qiyməti 45 manatdır. Bir də belə bir modellər, tefallar, 12 manatdır qiymət. Ət çəkəni də sizlər üçün təqdim edeyim. Gördüyünüz ət çəkənlər yuxarıdakı, yuxarıda bax gördünüz, o model 90 manatdır, aşağıdakı 100 manatdır. Onlar böyüklü dəmir korpusdur, sırf dəmir, yəni öz evimizdə işlətdiyimiz modellər. Bir də anabala tefallar var, 28 manata, yuxarıdakı tefal rəngli 18 manatdır, davam böyüləki qablı blender 38 manatdır. Daha bir çox modellər var, dəyərli izləyicilər, göstəriləsi modellər çoxdur. Qalan modellərə yaxınlaşıb dükanımızda arxayın şəkildə baxa bilərsiniz. Burada nev qazan dəstərimizdə mövcuddur. Diqqətiniz üçün təşəkkür edirəm.